Ermənistan tərəfin mina xəritələrini verməməklə təkcə Azərbaycana deyil, özünə də ziyan vurur. Bunu Xankəndidən seçilən millət vəkili Tural Gəncəliyev işğaldan azad olunan ərazilərdə erməni hərbiçilərinə məxsus cəsədlərin qalıqlarının axtarışı zamanı Ermənistan Fövqəladə Hallar Nazirliyinin dəstək komandirinin minaya düşərək yaralanması ilə bağlı xəbərə münasibət bildirərkən deyib. İstəmləndən aldı Azərbaycan Respublikası öz torpaqlarını lazımi şəkildə minalardan da təmizləyəcək biz torpaqlarımızı bərpa edəcəyik. Quruculuq bərpa işləri ən yüksək səviyyədə davam etdiriləcək. Sadəcə olaraq Ermənistanın bu qeyri-konstruktiv mövqeyi yalnız onun özünə sonradan zərbə vuracaq mənfi nəticələrini özləri hiss eləyəcəklər. Çünki xəritələri təqdim edərək konstruktiv mövqe nümayiş etdirsə Ermənistan, bu da onun əvvəlki dəvrlərdə etdiyi 30 il ərzində Azərbaycan xalqının başına gətirdiyi təcavüz, işğal siyasətinin ə, ən azı müharibədən sonra Ermənistanın artıq səflərini başa düşməsi yalanmış yeni reallıqlardan, yeni dərslərdən nəticə çıxarmasını göstəridici ola bilərdi. Ancaq təəssüflər olsun ki, Ermənistan ideologiyasına anlayan bir insanlar olaraq Bunun nə qədər təhlükəli olmasını məs adib bu humanitar məsələ olan minalanmış ərazilərin xərtəsinin verilməməsində görürük. Çox təəssüflənirik ki, Ermənistan rəhbərliyi və onun xalqı hələ də Azərbaycana qarşı etnik nifrət kinik duratistləri ilə ə, bəslənirlər. Qeyd edək ki, Ermənistanın kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə, hadisə Cəbrayılın Kəndoradiz ərazisində baş verib. İşğal dövründə Erməni hərbiçilərinin bastırdıqları minaya düşən dəstə komandiri sağ ayağından xəsarət alıb. Ona ilkin tibbi yardım Azərbaycan hərbiçiləri göstərib. Yaralı daha sonra Xankəndə xospitalına aparılıb və orada əməliyyat olunub. Hazırda həyatı üçün heç bir təhlükə yoxdur. Ona da əlavə edək ki, bu axtarış işləri zamanı baş verən 3-cü analoji hadisədir.